Xalqlar Dostluğu metrosu yaxınlığında yerləşən rahat və geniş mənzil satışa çıxarılıb. Mənzil sakit və yaşayış üçün əlverişli ərazidə yerləşir. 250 nömrəli məktəbə yaxın olması ailəli şəxslər üçün əlavə üstünlük yaradır. 12 mərtəbəli, 2 bloklu yeni tikili binanın 8-ci mərtəbəsində yerləşən mənzil ümumilikdə 80,6 kvadrat metr sahəyə malikdir və 2 otaqdan ibarətdir. Mənzil təmirlidir və rahat yaşayış üçün tam hazır vəziyyətdədir. Binanın lifti əla vəziyyətdə işləyir. Bloklar geniş, təmiz və səliqəli saxlanılır. Mənzilin bir balkonu var və sakit mühitdə yerləşməsi əlavə komfort yaradır. Ətrafda məktəb, market, dayanacaq və digər vacib infrastruktur obyektləri mövcuddur. Sənədlər tam qaydasındadır. Mənzil kupçalıdır. Qiyməti 240 min manatdır. Real müştəri ilə qiymətdə razılaşma mümkündür. Ətraflı məlumat və baxış üçün ekrandakı nömrə ilə əlaqə saxlayın.